Növbəti tədris ili yaxınlaşdıqca müxtəlif yerlərdə məktəbli ləvazimatlarının satışı çoxalmaqdadır. Bunlardan biri də vahid məktəbli formasıdır. Yerlərdə vahid məktəbli formasının satışı üçün problem varmı? Salyanda apardığımız müşahidələr bunu göstərdi ki, artıq bir neçə geyim mağazasında vahid məktəbli formasının satışına başlanılıb. Geyimlərin qiymətində az da olsa fərqlilik hiss edilsə də, valideynlər əsasən keyfiyyətli parçadan tikilən formalara üstünlük verir. Lakin onlar düşünür ki, vahid məktəbli formalarının qiyməti biraz aşağı olsa daha məqsədə uyğundur. Vahid məktəbli formasından razıyıq ki, artıq məktəblərdə heç bir şagird bir-birindən seçilməyəcək. Hər kəs standart şəkildə eyni məktəbli formasını geyinəcək. Bundan bir valideyn kimi çox razıyam. Qiymət baxımından isə qiymətlər elə də yüksək deyil, standartdır, amma biraz da büdcə baxımından aşağı olsaydı daha yaxşı olardı. Yəni bəzi valideynlər üçün. Salyan şəhərinin bir neçə ünvanında fəaliyyət göstərən və vahid məktəbli formasının satışını həyata keçirən geyim dükanlarında hazırda durğunluq olsa da, mütəxəssislərin rəyinə görə avqustun ortalarından sonra alıcı qüvvəsi daha da artacaq. Sorğu əsasında məlum oldu ki, müəllimlər də vahid məktəbli forması qərarının qüvvəyə minməsini müsbət qarşılayır. 6 ildir ki, mən bu təhsil sayəsindəyəm. 6 ildə biz uşaqların müxtəlif formalarda məktəbə gəldiyini görürük. Bu da sosial təbəqələşməni gətirib çıxardır. Və bu məktəbli formasının tətbiqi məktəb üçün çox böyük üstünlüyü vardır ki, bu şagirdlər arasında bərabərlik hüququnun təmin olunması deməkdir. Şirvan Salyan Regional Təhsil İdarəsindən verilən məlumata görə idarəyə tabi olan ərazilərdə Şirvan şəhəri, Salyan, Neftçala, Biləsuvar və Hacıqabul rayonlarında aparılan monitorinqlər onu deməyə əsas verir ki, vahid məktəbli formasının satışı valideynlər üçün tamamilə əl çatandır. Əsas məsələ valideynlərin vaxtında bu formaları əldə etməsi və keyfiyyətli məhsulları almasıdır. Şirvan Salyan Regional Təhsil İdarəsinin Salyan rayonu üzrə təhsil sektorunun müdiri Razıgül Dadaşovanın dediyinə görə Salyan məktəblərində də artıq eyni rəngli vahid məktəbli forması seçilib və bununla bağlı istər məktəb rəhbərləri, istərsə də valideynlər məlumatlandırılıb. Məktəblərimizdə valideynlərlə aparılan maarifləndirmə söhbətlərindən sonra pedaqoji şurada qərar qəbul olunub, bir rəngdə vahid məktəbli formaları seçilib. Qeyd etmək istərdim ki, Salyan rayonu üzrə fəaliyyət göstərən bütün ümumi təhsil məsələlərində bir rəngdə, yəni göy rəngdə məktəbli formalar tətbiq olunacaqdır. Və artıq BD-də Salyanın bir sıra satış mərkəzlərində valideynlər o məktəbli formanı əldə edə biləcəklər. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarına əsasən 2023-2024-cü tədris ilində ölkənin ümumi təhsil müəssisələrində vahid məktəbli geyimi tətbiq ediləcək. Həmin qərara əsasən məktəblər tərəfindən 4 rəngdə geyim formasından birinin seçilməsi nəzərdə tutulur. Fatih Səfərov, Kürçaylı Məmmədov, Salyan.